Xəbərlərimiz maraqlı, önəmlidir. Bəli. Elə qayıdırıq özümüzdəki daha bir önəmli məsələyə. Söhbət qəzalı binadan gedir. Hansı ki, çox qədim tarixi yaşı var. Bir az da yaşasa tarixi abidə statusunu ala bilər. Vallahi, hələ indinin özündə qala bilər. Bəlkə də kimin evi olub, hansı xanlıqlardan qalıb, kimdən qalıb bilinmir. O kadrları gördüm, sanki hansı bir filmdə istifadə olunub. O görüntülər. Bizim Cəbiş müəllim filminin bəzi səhnələri burada çəkilməyib. Burada o çəkilən məhəllədə olmuşuq biz. Amma o arxitekturalıdır, yəni memarlıq üslubu oxşardır. Bəli. Amma olduqca vəziyyəti bərbad olduğu halda olan bir tikilidir. İnsanlar burada öz evlərini tərk edib gedib kirayədə yaşayırlar. Məcbur buranı kirayəyə verirlər. Burada da çarəsiz halda yaşayanlar var. Bizim hətta müxbirimiz Mürvət orada çəkilişdə olarkən təəssüf ki, çəkilişə düşməyib, o kadra düşməyib. Oradan o çəkilişi bitirib, yekunlaşdırarkən pəkanlardan sürüşüb, yıxılıb. Yəni, təhlükə am məsələsidir, evlərin uçması am məsələsidir. Elə vəziyyətdədir ki, bizim şərh verməyimizə ehtiyac yoxdur. Baxın, sakinlər özlərinə deyirlər. Bu bina yaşanası bina deyil. Hər yer uçub tökülür. Bu evlər çökür. Paytaxtın Nəsimi rayonu Salatın Əsgərova küçəsi 180 ünvanındakı bina qəzalı vəziyyətdədir. İstismar müddətini çoxdan başa vuran tikili o qədər köhnə və təhlükəli vəziyyətdədir ki, hər an aşağı və insanlar altında qala bilərlər. 1807-ci ildən tikilibdir bu bina. Bir o qədər tarixi var, öz də itib batır. Cəmaat yaşaya bilmir, uçur, tökülür, taxtalar, hər şey. Yaşamaq mümkün deyil də burada. Elə belə qorxu içində yaşayır cəmaat. 3 mərtəbəli binadır, 30-dan çox ailə var bu həyətdə. Bu binanın orta divarı, həyətin ortası kənarlara nisbətən 25-30 santı çöküb aşağı. Evlərdə pol hamısı maili vəziyyətdədir. Yuxarı hissələri göstərir Samir, orada bax fikir verir, taxtalar çürüyüblər. Orada yaşayış var. Yaşayış var, hamısı sürüşə-sürüşə divarın dibi ilə gəlib, belə çıxıb gedirlər. Mən həftədə bir dəfə o qapı mən gedir. Götürürəm laqondan alımı, başlayıram onu yolmağa ki, qapı normal açılıb bağlanır. Həftədə bir dəfə. Yəni evlən bu dəqiqə bunun altından qurunç sular axır. Bir adam yaxınlaşıb bir dənə söz demir ki, bura nə vaxt söküləcəkdir. Ümumiyyətlə plandadır mı, planda deyil. Bina o qədər qəzalı vəziyyətdədir ki, burada hərəkət etmək hər an təhlükəlidir. Yerdə olan taxtalar hamısı çürüyüb, istifadə yararsızdır. Bəli, vətəndaşlar bu cür taxtaları bu formada qoymaqla sanki binanı ayaqda saxlamağa çalışırlar və burada hərəkət zamanı kiçik bir səhv yerə düşməyinlə və xəsarət almağınla nəticələnə bilər. Yaşayış mümkün olmadığı üçün hal-hazırda kirayədə yaşayıram. 11 ildir daha doğrusu kirayədə, evlatlarım dünyaya gələndən sonra. Məsələ ilə bağlı ərazi üzrə 17 saylı mənzil kommunal istismar sahəsinə getdik. Telefonla əlaqə saxladığımız JEK rəisi həmin bina ilə bağlı sərəncam olduğunu və tezliklə söküləcəyini dedi. Nə vaxt söküləcək? Gözləri bu yaxınlara sökülməli sərəncam çıxıb orada. Bu yaxınlarda insanlar illərdir bu yaxınlarda deyib yaşayırlar. Bilirəm, ora hər yer, ora avari, nə hər şeydə, söküntü olacaq. Ona görə o sərəncam... Söküntünün tarixini kimdən öyrənə bilərik, nə vaxt olacaq? İcra hakimiyyətindən soruşun, zəhmət olmasa. Mən dəqiq yalanla nə deyim sizə tarixi? Nəsimi rayon icra hakimiyyətindən isə bildirildi ki, binanın söküntüsü ilə bağlı sərəncam nə az nə çox 7 il əvvəl verilib. Çox mənzilli tikilinin bu illər ərzində hələ də sökülməməsi isə tikinti şirkəti ilə sakinlər arasında tam razılığın əldə olunmamasına görədir. Bütün sakinlərlə razılığa gəlindikdən sonra bina söküləcək və sakinlər köçürüləcək. Amma bu nə zaman olacaq zaman göstərəcək. Sakinlərə isə hələ də bu binada yaşamaq və mümkün qədər ehtiyatlı olmaq qalır. Çünki binada hərəkət edərkən sözün həqiqi mənasında yer ayağının altından qaçır.